İstanbulda Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Gənclərin Təşəbbüsünə və İnkişafına Dəstək İctimai Birliyi və Makro Kimin qrupu tərəfindən Türkiyə-Azərbaycan Gənclərinin Qardaşlıq Forumu keçirilib. Birliyin sədri Toğrul Allahverdili Azərbaycan və Türkiyə arasındakı tarixi qardaşlıq bağlarından söz açıb. Millət vəkili Tənzilə Rüstəmxanlı qeyd edib ki, Prezident İlham Əliyevin fevralın 14-də keçirilən andiçmə mərasimindəki çıxışı bir çox cəhətdən ciddi mesajları özündə əks etdirirdi. Bizim başqa ailəmiz yoxdur. Bizim ailəmiz Türk dünyasıdır mesajı bu baxımdan xüsusi diqqət çəkir. Çıxış edən digər şəxslər COP29-un önəmi və Azərbaycan gənclərinin beynəlxalq tədbirlərdə iştirak təcrübələri ilə bağlı danışıb. Azərbaycanla Türkiyənin arasındakı siyasi və mədəni əlaqələrin inkişafına gənclərin qatqısından bəhs ediblər. Forum çərçivəsində panellər təşkil edilib. Ölkələr arası əlaqələrin gənclərə sirayət etdirilməsi, gənclərin şəbəkələşmə potensialının gerçəkləşdirilməsi ilə bağlı müzakirə aparılıb.